Milletvekili Qəmrə Paşayeva ve Öncəsənət xadimleri Tovuz rayonunda yerleşen en sayılı hərbi hissedeki askerlerimizle görüşüblər. Görüşte askerler arasında en yeni tarihimiz haqda Viktoriyana keçirilib. Qalib askerler mükafatlandırılıb. Hərbi hissedə görüş başa çatandan sonra qonaqlar Şəmkir rayon ərazisindeki hərbi hospitalada baş çekiblər. Buradan müalicə alan askerlerimizə daha sağlığı ve vətənə xidmətlərini şərəflə başa vurmaq arzulayıblar. Öncəsənət xadimleri öz ifaları ilə askerlerimizə mənəvi dəstək olduqlarını bildiriblər.